Türkiyədə səfərdə olan Azərbaycan Respublikası Müdafiə Nazirinin müavini, Hərbi Hava Qüvvələrinin komandanı General Leytenant Ramiz Tahirov, Anatolian Phoenix 2021 təliminin yüksək səviyyəli müşahidəçi günündə iştirak edib. Bu barədə Müdafiə Nazirliyinin saytında məlumat yayılıb. Məlumatda deyilir ki, əvvəlcə qonaqlar Türkiyə Hərbi Hava Qüvvələrinin Solo Türk və Türk Ulduzları aviyagrupuna daxil olan F-5 və F-16 tipli təyyarələrin nümunəvi uçuşlarını izləyib. Sonra təlimin məqsədi, şəxsi heyətin hazırlığı, yerləşməsi, cəlb edilən qüvvələr, icra edilən tapışırıqlar, aviasiya vasitələrinin uçuşu və istifadəsi barədə briefing təqdim olunub. Qonaqlar təlimlərə cəlb edilən şəxsi heyət və aviasiya vasitələri ilə tanış olub. Qarşıya qoyulan tapışırıqların praktiki icrası müşahidə edilib.